Yanar. Yoksa ama atın işi gücük tarif oturup mədi qrof gelirlər. O kadar yanırsız yani. Valla dəhşətdirlər bunlar. Biri tacımı takır, mən taxta taza qalmamışam. Taxta taza qalmamışam, tac başında nə atdırır? Gülün üstündə mənim şəklim, deyir elə bilirəm studiyaya gəlib. Yəni baş o qədər işləmir, görmürsən o gül mənə gəlib. Tacı taxmağın bir yana, hələ bir göndərilən tacı da lağ qoyursan ki, taxta tac. Taxtadır başında nə atdırır? İstəyir lap spitka töp olsun. Eğer mənim izləyicimdən gəlibsə, o mənə şəxsən milyonlara dəyər. Mən istəsəm mənə ne bileyim, brilliant gələr. Gələrdi də, istəməklə deyil, gələrdi. Bacarmırsınız da bunu. Gələnləri də lağa qoymayın da, yəni. Gələr yox, gələrdi. Hədiyə göndərən demir, göndərir birbaşa. Mənə gələn hədiyə mən bilirdim, mənə gələcək. İstədi, göndərdi. Hədiyə göndərən demiş, sən hədiyə göndəriyim. Mən də deyim, yox. Təbii ki, mən deyəcəm, yox. Adaletin mumu dünya. Düz deyirsən. Yox, öyle bu bunlardan soruşdular ayın neçəsidir. Ya sinka paneldir. Müsliflər heyəti danışır. Ya o tüz maddıqdır. Sinka paketindən bilinir ki, orijinal deyil. Ya siz bütün günü Gucci'nin içində yatıp durursunuz. Baxan kimi de bildiniz ki, orijinaldır yoxsa pad orijinaldır. Mən bilməmişdim, üzürlü sayın. Siz hamınız baştan ayağa orijinal geyinənlərsiniz. Buy, buy, buy. Oturun müqayisə edin anda. Hır, damat bunları lağa koyur. Bunlar da kimimizə lağa koyur. F10 gələcək canım. Gələndə canlı açacağım, baxacaqsan.